Növbədə haqlarında danışacağımız iki balacanın da həyatı zəhərə dönüb desək, bəlkə də yanılmarıq. 3 il öncə anasını itirən 7 və 8 yaşlı Nuranə və Tofiq Zərbəliyevlərə deyilənə görə atası və analığı əməlli başlı işgəncə verir. Hələlik balacalara nənəsi sahib çıxıb. Düzdür, faktlar araşdırmalarla təsdiqini tapacaq. Əməkdaşlarımız ailənin yanında olub onların dediklərini eşidək. Uzanmışdım, orada şeye baxırdım, müftəni baxırdım. Hə, sonra da atamla danışan kim idi, əyalımı qırdı. Deyir, uşaq mənim atarı yaşadım, hə, yaşadım. Sonra da gəldi, əyalımı qırdı. Düyün burası qırılır. Hər yerimi təpik edir, bu qarşısın o. Vururdu, sinikliyirdi, yəni sapılaqla vururdu. Ama sonra deyirdi ki, desəniz, onda bundan da betər eləyəcəm. 7 yaşlı Tofiqə və 8 yaşlı Nuranəyə işgəncə verən isə Öcəy anası Səadət Mehralıyeva olub. Uşaqların nənəsi Zəminə Həsanova iddia edir ki, Öcəy ana nəinki nəvələrini döyüb, hətta ac da saxlayırmış. Gəncədə yaşayan nənə isə baş verənlərdən yalnız Axstafiya, uşaqları ziyarətə gedəndə xəbər tutub. Elə belə qaldırmışım, buranı gördüm. İndi buranın ləkələri gedib də, bura vayıb, bax, belə pis gün. Buraları gördüm, dedi yıxılıbdır da, belə çölündə buranı belə gördüm, bax burada, burada belə sapsarı idi. Tez əlim atdım tosuya, dedim, ay tosuya görüm, səndə mi yıxılıbsan, nənə qurban? Belə qolunuzda baxdım, belə, burada bir-iki dənə belə görüm, onu da belə tez qaldırdım. Saat 5-6 radələrində çıxdım 102 xidmətinə, 102 xidmətindən polislər gəldi. Axstafa rayon polis şöbəsində təhqiqatçıydı. Az yaşlıların atası Samir Zərbəliyev isə deyilənlərə belə aydınlıq gətirdi. Belə bir şey olur, yəni o dərəcədə, yəni böyük bir şey, yəni olur, o da tərbiyə məqsədi ilə, yəni yenə kimi ya və yaxud da ki, yəni bizim ki, günə qədərdir, yəni nə döyülməmişdir, nə söylməmişdir, heç bir şey, sadəcə biz iki dənə, biz nə tədiyində, yəni tərbiyə məqsədindən. Ayağındakı o qırıq, yəni mən onu məktəbdən aparan zaman, yəni yolda ayağı burxulmuşdur, topuğundan çıxmışdır, topuğundan. Yəni ondakı bir sınıqçı yerin birinə göstərdim. Qaytardı yerinə sağda, yaxa da qoydu, yəni sağda getdi. Yəni elə bir, yəni bir şey yəni olmamışdı. Övladlarını tərbiyələndirmək üçün bu yolu seçdiyini deyən ata, hazırda nənələrinin yanında qalan Nuranə və Tofiqin gələcək aqibətindən də danışdı. Münasibətimiz çox yaxşıdır nənəsi ilə. Yəni belə, yəni bu da qalan hazırda, özləri də buradadır. Yəni uşaqlarının zədən hamısı, yəni buradadırlar, buradadır. Yəni söhbət edirik, oturmuşduq da deyək. Onun razılığına gəlmişik, yəni nənəsi, gələcək nənəsi baxacaqdır uşaqlara. O ki qaldı, az yaşlara xəsarət yetirməkdə şübhəli bilinən Səadət Mehralıyevaya. Adı çəkilən qadına qarşı artıq cinayət işi açılıb, fakt araşdırılır. Vüsal Lalayev, Xəyalə Mürsəl, Fərrux Qafarov, ayrı bir xəbər.